Görme analizatörünün mühiti hissesi göz almasından ve kömekçi organlardan ibarettir. Görme organına göz alması, müdafiye aparatı ve gözü hareket ettiren enine zolaklı ezeleden ibaret hareket aparatı ve kömekçi organlar dahildir. Kömekçi aparata gözü hareket ettiren altı ezele, dahilden konjüktif gışası olan kapaklar, kirpikler, teri akıdan, zedelerden koruyan kaşlar, gözü zerbelerden koruyan pil tohuması ve gözyaşı vezi dahildir. Gözyaşı vezinin terkibinde bakteriyasit hasiyete malik lizosim vardır. Göz alması şar formasına maliktir. Göz almasının divarı gışalardan emele gelmiştir. Göz alması hariçten ağlı, ortada damarlı, arkada torlu gışalardan teşkil olunup. Ağlı gışa göz almasına forma verir. O, ön tarafta ışık geçiren buynuz gışaya geçir. Damarlı gışa da üç hisseden ibarettir. Hususi damarlı, kirpikli cisim ve güzehli gışa. Damarlı gışa ön tarafta buynuz gışanın arkasında güzehli gışaya geçir. Bu gışa, onda olan pigmentlerin miqdarına göre müxtəlif renklerde olabilir. Pigment hattından çok olduqda göz qara, normal olduqda mavi, sarı, qonur və az olduqda qırmızı rəngli olur. Güzehli qışanın ortasında göz bəbəyi deyilən dəlik yerləşir. Bəbək işıq şualarının gözün içərisinə daxil olmasını təmin edir. Bəbəyin işi radial və dairəvi əzəllərin sayəsində tənzimlənir. Buynuz qışa ilə güzehli qışa arasında maye ilə dolu olan ön kamera yerləşir. Bu kamera gözü qidalı maddələrlə təmin edir. Güzehli qışanın arxasında iki tərəfi qabarıq, şəffaf büllur yerləşir. Kirpikli cismin əzəllərinin hesabına onun qabarıqlığı dəyişilir. Güzehli qışa ilə büllurun arasında maye ilə dolu arxa kamera yerləşir. Bu kamera qan damarları olmayan bülluru qidalı maddələrlə təmin edir. Gözün büllurdan arxada olan bütün daxili boşluğu həlməşik kütlə ilə dolu olan şüşəvari cismi əmələ gətirir. Torlu qışa gözün daxili qışasıdır. O, damarlı qışaya yapışır və daxildən gözün dibini örtür. O, xaricdən pigment, daxildən isə işığa həssas reseptorlar, çöpçük və kolbacıqlardan təşkil olunmuşdur. Torlu qışada 7 milyon kolbacıq və 130 milyona qədər çöpçük vardır. Çöpçüklər görmə pigmenti, radopsinə malik olub, alaqaranlıqda gecə gözə düşən işıq dalğalarını qavrayır. Kolbacıqlar gündüz işığını və parlaq işığı qavrayır. Üç tip kolbacıq var. Onlar qırmızı 570 nanometr, yaşıl 535 nanometr və göy 445 nanometr işığı qavrayır. İşığı qəbul etmə mexanizmi. İşıq şüaları optik hissəni keçdikdən sonra görmə siniri ilə impulslar qabığın görmə mərkəzinə daxil olur və burada oyanmaların analizi gedir və görmə duyğusu formalaşır.